Bismillahirrahmanirrahim. Salam, əziz və dəyərli tələbələr. Hamınızı bir daha xoş gördük. Bizim bugünkü dərsimiz demək olar ki, keçən dərsimizin ardı olacaqdır. Yəni, keçən dərs biz sizinlə Hicrətin 10-cu və 11-ci ilində baş verən hadisələr haqqında danışdıq, izahat verdik və əsas mövzumuzda son mövzumuz olaraq Qədruxum hədisi ilə bağlı oldu və qeyd etdik ki, Həzrəti Məhəmməd Salavatullah Hicrətin 10-cu ilində Mədinədən öz əshabı ilə birlikdə Məkkəyə doğru hərəkət etdi və vida həccini yerinə yetirdi. Məkkədə olduğu müddətdə həcc əməllərini Allahın buyruğu əsasında müsəlmanlara çatdırdı və həcc əməllərini başa vurduqdan sonra öz əshabı ilə birlikdə yenidən Mədinəyə doğru hərəkət etdi və Mədinə yaxınlığında Qədruxum adlı məntəqədə Həzrəti Məhəmməd Salavatullaha Maidə surəsinin 67-ci ayəsi gəldi və ayədə buyuruldu ki, Ya Peyğəmbər, sənə gələn əmri təbliğ et, açıqla, əgər bunu etməsən, sənin risalətin tamamlanmış olmayacaqdır, insanların şərindən qorxma. Məhz bu ayənin gəlişindən sonra Həzrəti Məhəmməd Salavatullah Qədruxum adlı məntəqədə öz əshabını bir yerə cəm elədi və hamının görə biləcəyi bir minbər düzəltdirdi özü üçün və həmin minbərə çıxaraq əshabına yenidən cənnət, cəhənnəm, Allahın birliyi, şəriki olmaması barədə geniş bir xütbə söylədi. Bunun ardınca Səqəleyn hədisini vurğuladı ki, mən özümdən sonra sizin aranızda sizin üçün iki əmanət qoyub gedirəm, biri Allahın kitabı, digər isə mənim itrətim, yəni Əhli beytimdir. Bunlara möhkəm yapışın, bunlardan önə keçməyin, bunlardan geri qalmayın. Hər iki halda yolunuzu azarsınız. Baxın, görün məndən sonra bunlarla necə rəftar edəcəksiniz. Çünki bunlardır Kövsər hovuzu ətrafında mənimlə ilk görüşəcək varlıqlar olacaqdır. Bunlar qiyamətə qədər bir-birlərindən ayrılmayacaqlar. Bundan sonra Peyğəmbər Salavatullah yəni Səqəleyn hədisinin ardıca Həzrəti Əli əleyhissalamın əlindən tutdu və hamının görə biləcəyi bir şəkildə qaldıraraq belə buyurdu ki, mən kimin mövlasıyamsa, bu Əli də onun mövlasıdır. İlahi, əlini sevəni sev, Əliyə düşmən olana düşmən ol, dost olana dost ol. Demək, bu hədisdə İslam tarixində adlanır Qədruxum hədisi. Məhz bu hədisdən sonra Həzrəti Peyğəmbər Salavatullahın göstərişi ilə Həzrətin xeyməsinin qarşısında düzəldirən xeyməyə daxil olan sahabələr Həzrəti Əli ibn Əbu Talib əleyhissalamı xilafətə, vilayətə çatması münasibətlə təbrik etdilər. O təbrik edən sahabələrdən biri də məhz məşhur sahabələrdən olan Ömər ibn Xəttab olmuşdu və o belə demişdir ki, afərin sənə ey Əbu Talibin oğlu, sən bu gündən etibarən mömin kişilərin, mömin qadınların və mənim mövlamsan, mənim rəhbərimsən. Bundan sonra təbii ki, orada olan bütün sahabələr Həzrət Əli əleyhissalamı beyət edərək onu xilafət məqamına çatması üçün təbrik etmişlər və bunun ardıca Həzrət Məhəmməd Salavatullaha Maidə surəsinin 3-cü ayəsi nazil olmuşdur ki, bugün dininizi kamil etdim, sizə olan nimətimi tamamladım və sizə din olaraq İslamı seçdim. Bu ayədən sonra Peyğəmbər Salavatullah belə buyurur, Allahın bizim nemətləri tamamladığı üçün, bizə din olaraq İslamı seçdiyi üçün, mənim risalətimdən və əlinin vilayətindən razıq olduğu üçün Allaha həmd olsun. Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər. Məhz bu qeyd etdiyimiz hədis, keçən dərs sizin üçün daha da geniş ətraflı izahat verdik, əhlişiyə və əhlüsünnə mənbələrində öz təsdiqini tapmışdır və mütəvatir hədislərdən qeyd olunur. Və bugünkü dərsimiz keçən dərsin ardı olaraq Qədruxum hədisi haqqında əsər yazan alimlər haqqında olacaqdır. Qədruxum hədisi elə bir hədisdir ki, hər iki məzhəbin ən güvənilmiş, ən möhtəbər qaynaqlarında geniş şəkildə şərh olunmuş, öz yerini almış və səhih sənədlərlə rəvayət edilmişdir. Hər iki məzhəbin alimləri, yəni istər əhlişiyyə alimləri olsun, istər əhlüsünnə alimləri olsun, onun mütəvatir olduğu barədə tam fikirdədirlər ki, bu mütəvatir hədislərdəndir, səhih hədislərdəndir. Eyni zamanda bu hədis haqqında, yəni Qədruxum hədisi haqqında bir çox əsərlər yazılmışdır. Mövzu haqqında ən mükəmməl kitablardan biri və bəlkə də ən mükəmməli Əllamə Əminin Əminiyə aiddir. Onun qələmə aldığı əsər ilə
Əl-Qədr əsəri adlanır ki, həmin kitabın yazarların Qədr hədisinə verdiyi önəm bölümündə nə az nə çox düz Əhl-Sünnə aliminin, yəni 25 Əhl-Sünnə aliminin adını qeyd etməkdədir. Həmin alimlərdən bəzisinin adlarını biz sizə istəyirik, qeyd edək və siz də onlar haqqında məlumat əldə edəsiniz. Bu alimlərdən birincisi Məhəmməd İbni Cərir Ət-Təbəri. Məhəmməd İbni Cərir Ət-Təbəri. Belə adlanır. Yəni bu orta əsr İslam alimlərindən biridir. 833-cü ildə anadan olmuş və 923-cü ildə xəlifə Mötəmidin dövründə vəfat etmişdir. İslam aləmində çox tanınmış, məşhur alimlərdən biridir. Həm tarixçidir, həm hədisçidir. Həm təfsirçidir, yəni bunun 3 elm haqqında mükəmməl əsərləri vardır. Həmçinin Ət-Təbəri Əhlüsünnə alimlərindən olan Əhməd İbni Həmbəllə düz gəlməmiş, Təbəri Əhməd İbni Həmbəli fiqh və ya hədis alim olaraq kimi tanımamışdır və bunun səbəbi ilə Əhməd İbni Həmbəlin tərəfdarları Ət-Təbəriyə, belə deyə də Ət-Təbərini sıxışdırmışlar, onu təzyiqlərə məruz qoymuşlar və bunun müqabilində mənbələrin qeyd etdiyinə görə Təbəri xilafətin paytaxt küçələrində gəzərkən hətta xüsusi qorumalarla gəzməyə məcbur olurmuş. Və mənbələrdə də qeyd olunduğuna görə Ət-Təbəri 923-cü ildə vəfat edərkən onun adına yaraşmayan bir şəkildə dəfn mərasimi keçirilmişdir. Cəmi onun deyilənə görə yas mərasimində, dəfn mərasimində barmaqla sayılası qədər insan olmuşdur. Buna baxmayaraq o öz əsərlərində sözünü deyən alimlərdən biri olmuşdur. Təbərinin özünə məxsus bir məzhəbi də olmuşdur. Həmin məzhəbə Cəririyyə məzhəbi deyilmişdir. Amma Təbəridən sonra bu məzhəbin ardıcıları olmadığı üçün, Təbərinin fikirlərini qəbul etməyənlər, edənlər olmadığı üçün o məzhəb aradan getmişdir. Təbərinin Qədruxum hədisi haqqında 2 cildlik Əl-Vilayətü fi Turuqil Hədisil Qədir adlı bir kitabı və Teyr hədisi haqqında da əlavə bir kitabı mövcuddur. Teyr hədisi də Həzrət Əli Əleyhissəlam haqqında olan bir əsərdir, hədisdir daha doğrusu. İnşallah Həzrət Əli Əleyhissəlamın həyatını, xilafət dövrünü keçərkən biz sizinlə Teyr hədisi haqqında danışacağıq. Məşhur İslam alimlərindən olan Zəhəbi Təmərinin bioqrafiyasında bu haqda yazır. İbn Əbu Davudun Qədir hədisi haqqında danışması Təbəriyə çatdıqda o Fəzail kitabını yazıb Qədir hədisinin səhhəti haqqında bəhs etdi. Mən İbn Cəririn bu hədisin sənədləri haqqında bir kitab yazdığını gördüm və hədisi bir çox yollarla rəvayət etdiyindən dolayı çaşıb qaldım. Digər tarix, hədis və təfsir alimi olan İbn Kəsir Əl-Bidayə və Nihayə əsərində Təbərinin belə bir kitab yazdığını qeyd etmişdir. Ayrıca o Əl-Bidayə və Nihayə adlı tarix kitabında Təbərinin kitabından hədislər rəvayət etməkdədir. Həmin rəvayətlərdən birində belə deyilir. Şeyximiz Əbu Abdullah Əz-Zəhəbi demişdir. Əbu Cəfər İbni Cərir Ət-Təbərinin Qədruxum kitabının əlyazması ilə nüsxəsi məndə mövcuddur. Onun birinci cildində deyilir. Bu deyilirdən sonra təbii ki, Təbəri həmin əsərdə Qədruxum hədisini olduğu kimi şərh edir və Həzrət Məhəmməd sallallahu öncə Məkkəyə, Məkkədə həcəmələrini başa vurduqdan sonra əshabı ilə birlikdə geri qayıtması və Qədruxum adlı məntəqədə həmin əvvəlcə Səqəliyyən hədisini, ardıca da isə həmin bu Qədruxum hədisini söyləyərək əshabını Həzrət Əliyə beyətə dəvət etməsi qeyd olunmaqdadır. İkinci məşhur alimlərdən biri də, yəni Qədruxum hədisi haqqında əsər yazan alimlərdən biri də Əbu Abdullah Əz-Zəhəbidir. Əbu Abdullah Əz-Zəhəbi də orta əsr alimlərindən biridir və kifayət qədər İslam aləmində tanınmış hədis, tarix və rical elmində öz sözünü deyən öndə gələn alimlərdən biri hesab olunur. O, Təskirət Əl-Huffas adlı əsr kitabında Hakim Əl-Nüşapurinin Teyr və Qədruxum hədislərini rəvayət etdiyini bildirdikdən sonra özü belə deyir.
Teyr hədisi bizə çeşidli səhih yollarla çatmışdır. Mən ayrı bir kitabda bunları bir yerə topladım. Bu məcmua bu hədisin lazımı qədər səhih olduğunu göstərməkdədir. Mən kimin mövlasıyamsa, Ali də onun mövlasıdır hədisi də çeşidli səhih yollarla bizə çatmışdır. Mən bu mövzuda da ayrı bir kitab yazmışam. Bir sözlə biz istədiyimiz qədər bu Qədruxum hədisi haqqında sambarlı mənbələrin adını qeyd edə bilərik və bu hədisin kimlərdənsə isnad olunmuşdursa onlar haqqında alimlərin fikirlərini söyləmiş ola bilərik və bu hədisin bir çox dəlillərlə həqiqətən də mütəvatir səhih hədis olduğunu sübut edə bilərik. Bizcə bu qeyd etdiyimiz mənbələr kifayət edir və bunların əsasında siz istəsəniz kifayət qədər bu hədisi daha da mükəmməl şəkildə araşdıra bilərsiniz və bu mənbələr əsasında, yəni bu mənbələrdə qeyd olunan mənbələr ki var, həmin mənbələrin də istinad etdiyi tabeinlər və sahabələr ki var, siz həmin mənbələrlə və həmin sahabələrin, tabeinlərin həyatı ilə bu hədisin kimlər tərəfindən və hansı şəkildə rəvat etdiyini çox şəkildə əldə edib öyrənə, çox gözəl şəkildə əldə edib öyrənə bilərsiniz. Biz bu cür müzakirələrə girməkdənsə lazımı araşdırmanı sizlərin üzərinə buraxır və bura qədər qeyd etmiş hədislərin heç də sadə mövzular olmadığını bildiririk. Həmçinin mövla hədisindəki mövla ifadəsinin tam dostluq və sevgi deyil, eyni zamanda bu əxlaqi ifadədən daha çox geniş və siyasi bir mənada ehtiva edib sahibi ixtiyarlıq və imamlıq mənasını həd etdiyini diqqətinizə çatdırır. Bundan əlavə, Peyğəmbər Həzrəti Əliyə olan sevgisini göstərmək naminə o qədər müsəlmana sırf belə bir şeyi ifadə edə bilmək üçün Qədruxum kimi yerdə və o dözülməz istinin altında onları əsla zəhmətə salmayacağını da bilirik. Bu Təbərinin tarix İbn Əsirin Əl-Kamil adlı əsərində ifadə etmiş olduğu və ən yaxın qohumlarını qorxut buyruğunun gəlməsi üzərinə Peyğəmbərin təbliğinin daha ilk günlərində qohumlarını yığıb İslam'a onları dəvət etməsi, İslam'ı onlara izah etdiyi və indi aranızdan məni bu işdə dəstəkləyəcək kim çıxarsa, o mənim qardaşım, vəsim və aranızdan mənim xəlifəm olacaq buyurduğunda Həzrəti Əlidən başqa heç kim, ya Peyğəmbər, mən bu işdə sizin vəzir və köməkçiniz olaram deyərək Rəsulullaha müsbət cavab vermədiyi və bunun üzərinə Peyğəmbərin Həzrəti Əlini göstərərək şahid olun ki, bu gənc aranızda mənim xəlifəm, vəkilim, vəsim və qardaşımdır buyurduğu hədisindəki həqiqətlə tamamilə eynidir. Yəni, indiyə qədər nə demişdiksəm, bu hələ Həzrəti Əlinin gəncliyində belə, az yaşlı olduğu vaxtlarda belə Həzrəti Peyğəmbərin ona bəslədiyi məhəbbət, ona bəslədiyi etimad və doğruluq sübut edir ki, hələ Həzrəti Peyğəmbər sallallahu Həzrəti Əlinin gəncliyində az yaşlı olduğu müddətdə belə özünün xəlifəsi olaraq əhaliyə, insana, bəni Haşim olsun və digər olsun onlara tanıtdırmışdır. Səhih Buxari əsərində keçən çox maraqlı bir hadisədə də yenə eyni mövzunun vurğulandığını və Peyğəmbərin xəstə yatağında, mübarək ömrünün son anlarında mənə kağız və qələm verin, sizə bir şey yazın, məndən sonra ixtilafa düşüb sapmayasınız buyurduğu halda bəzilərinin Peyğəmbərin bu əmrinə dərhal müxalifətçilik etmələri, hətta bəzilərinin o həzrətə qarşı çox çirkin ifadələr işlədərək belə bir mətnin yazılmasına maniyyə törətdiyi də mənbələrdə qeyd olunmaqdadır. Daha əvvəldə qeyd etdiyimiz kimi, məqsədimiz bu cür dəlilləri yığıb, dəlillərə girişib, lazımi dəlilləri ard-arda sıralamaq deyildir. Belə olan halda yenə də bir yığın dəlil və sənədlər bu mövzunu zənginləşdirə bilər. Lakin biz yalnız qısa dəlillərlə İmamiyyə əqaidinin bəyanını qarşıya məqsəd qoyduğumuzdan bu hədisi daha çox genişləndirmir və bu qədərinin kifayət edəcəyini düşünürük. Qutubu Sittə müəlliflərindən olan Nəsainin Əl-Xəsais adlı kitabında bu ifadələr yer almaqdadır. Mənə Məhəmməd İbni Müsənna xəbər verib dedi, mənə Yahya İbni Həmmad nəql edib dedi, Əbu Avan mənə Süleymandan nəql edib dedi, Həbib İbni Əbu Sabit mənə Əbu Tüfeyldən, o da Zeyd İbni Ərqəmdən nəql edib dedi.
Peygamber salavatullah vida həccindən dönüb Qədruxum deyilən yerdə qonaqlayanda kölgəlik ağacların altının süpürülüb təmizlənməsini əmr etdi. Təmizlik edildikdən sonra belə buyurdu: sanki dəvət edilmiş və bu dəvəti qəbul etmiş kimiyəm. Sizlərə biri digərindən daha böyük olan iki əmanət qoyub gedirəm. Birincisi Allahın kitabı, ikincisi isə mənim əhl-i beytimdir, itirətimdir. Məndən sonra onlarla necə davranacağınıza diqqət yetirin. Çünki onlar hovuz başında mənimlə qovuşana qədər bir-birlərindən əsla ayrılmayacaqlar. Sonra buyurdu: şübhəsiz ki, Allah mənim mövlam, mən də bütün müminlərin mövlasıyam. Daha sonra Həzrəti Əlinin əlindən tutaraq buyurdu: mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır. Ey Rəbbim, onu sevəni sən də sev, ona düşmən olana sən də düşmən ol. Əbu Tufeyl deyir: Zeyddən bunu Allahın Rəsulundan eşitdim mi deyə soruşduqda bu cavabı verdi. Bəli, o gün ağacların altında olub, bunları gözləriylə görməyən və qulaqlarıyla eşitməyən heç kim qalmadı. Hədisi yenə Nəsai Sünən Kübra 5-ci cild səhifə 148 və Fəzail Əs-Səhabə hədis nömrə 45-də eyni sənədlə Təhavi Şərhi Müşkilül Əsar 5-ci cild səhifə 18-19 hədis 1765-də nəql etmişdir. Nəsaidən nəqlən Təbərani Möcəm Əl-Kəbir 5-ci cild səhifə 166 hədis 4969-da öz sənədi ilə Hakim Nişapuri isə Əl-Müstədrək əsərində 3-cü cild səhifə 118 hədis 4576-da rəvayət etmişdir. Hədisin səhiliyinə gəldikdə, sənədi hədis alimlərinin nəzdində ən səhih sənədlərdəndir və hədis elminin böyük mühəndisləri bu sənədin səhiliyinə hökm vermişlər. Qutubu Sittə müəlliflərindən olan böyük hədis alimi İbn Macə rəvayət etmişdir. Onun Sünən adlı kitabında belə deyilir: mənə Əli ibn Məhəmməd nəql edib dedi, mənə Əbul Hüseyn nəql edib dedi, Həmməd ibn Sələmə mənə Əli ibn Ziyad ibn Cudandan, o Ədi ibn Sabitdən, o da Bərra ibn Azibdən rəvayət edib dedi, biz Peyğəmbərin iştirak etdiyi həc səfərində onunla birlikdə yola çıxmışdıq. O yolun bir səmtində yerləşdi və cəmatla namaz qılma əmrini verdi. Daha sonra Əlinin əlini tutdu və buyurdu: mən möminlərə öz nəfslərindən daha yaxın deyiləmmi? Bütün sahabələr həzrətin dediklərini təsdiqlədilər. Bundan sonra Peyğəmbər sallallahu belə buyurdu: mən hər möminə öz canından yaxın deyiləmmi? Yenə də sahabələr həzrət Peyğəmbər sallallahu dediyini təsdiq edirlər. Bundan sonra Peyğəmbər sallallahu ardıca buyurur: mən kimə öz canından daha yaxınamsa, bu Əli də onun mövlasıdır. Ey Rəbbim, ona dost olana dost, düşman olana düşmən ol. Əhməd ibn Həmbəlin Fəzailə Səhabə adlı kitabında bu ifadələr var. Mənə Yahya ibn Adəm nəql edib dedi ki, İbn Haris Ən-Nahayi mənə Riyah Əl-Harisdən nəql edib dedi, bir neçə nəfər Kufə məscidinin həyətində dayanan Həzrəti Əlinin yanına gələrək belə dedilər: salam olsun sənə ey mövlamız. Həzrət Əleyhisselam onlara buyurdu: siz bir ərəb tayfasısınız, necə sizin ixtiyar sahibiniz ola bilərəm? Dedilər: Qədruxum günündə Peyğəmbərin belə buyurduğunu eşitdik, mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır. Riyah Əl-Haris dedi, o adamlar ondan ayrılıb getdiklərində mən də onların arasınıza getdim. Aralarında onların kim olduğunu soruşanda dedilər ki, biz Ənsardan bir qrupuq. Aralarında məşhur sahabələrdən olan Əbu Ayyub Əl-Ənsari də var idi. Hədisi İbn Əbu Şeybə Əl-Müsənnəf 10-cu cild səhifə 481 hədis 32671-də Təmərani Möcəm Əl-Kəbir 4-cü cild səhifə 173 hədis 4053-də rəvayət etmişdir. Əbu Səd Əl-Xudri məşhur sahabələrdən biridir, belə deyir: Peyğəmbər cəmaatı Əliyə itaat etməyə səslədi, onun qolundan tutub yuxarı qaldırdı. Onlar hələ bir-birindən ayrılmamışdılar ki, Maidə surəsinin 3-cü ayəsi nazil oldu. Peyğəmbər buyurdu: Allahu Əkbər, Allahu Əkbər. Allah öz dinini kamil etdi, neymətini bizə tamamladı, mənim risalət və peyğəmbərliyimdən, məndən sonra isə Əlinin vilayətindən razı qaldı. Əbu Hüreyrənin nəql etdiyi hədisi Xətib Əl-Bağdadi, İbni Mərdəvəh və İbni Əsakir rəvayət etmişlər. Hədis və tarix alimi Xətib Əl-Bağdadinin Tarixi Bağdad adlı kitabında bu ifadələr qeyd olunur. Şəhir İbn Həvşəb Əbu Hüreyrədən nəql etdi: hər kim Zilhiccənin 18-də oruç tutarsa, qarşılığında Allah ona
6 ay oruç tutmuş kimi savab yazar. O gün Qədirxum günüdür. O gün Peyğəmbər Əli ibn Əbu Talibin əlindən tutaraq belə buyurdu. Görəsən, mən möminlərin vəlisi deyiləmmi? Hazır olanlar, bəli, elədir, ey Allahın Rəsulu, deyə cavab verdilər. Davamında buyurdu, mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır. Ondan sonra Ömər İbn Xəttab belə dedi, mübarək olsun sənin üçün, mübarək olsun sənin üçün, ey Əbu Talibin oğlu, sən mənim və bütün müsəlmanların mövlası oldun. Daha sonra bugün dininizi kamil etdim, sizə din olaraq İslamı seçdim, sizə olan nimətimi tamamladım, ayəsi nazil oldu. Kim, hədisin ardıcə belə buyurulur, kim Rəcəb ayının 27-sində oruç tutsa, ona 6 ayın orucunun savabı yazılar. Bugün Cəbrailin Həzrəti Məhəmmədə ilk vəhi gətirdiyi gündür. Hədis burada bitir. Əhl-i Şiə və Əhl-i Sünnə müəlliflərinə görə Maidə surəsinin 67-ci ayəsi Həzrəti Əli əleyhissalam haqqında nazil olmuşdur. Əhl-i Şiələrin fikrinə əsasən Peyğəmbər öncə canişinlik məsələsini cəmaata çatdırmaqdan çəkinmiş və gecikdirmişdir. Lakin təbliğ ayəsi nazil olduqdan sonra bu mətləbi cəmaata çatdırmağı nəzərə almışdır. Buna görə də ayədə Allah səni insanlardan qoruyacaq deyilmişdir. Bunun üzərinə Peyğəmbər mən kimin mövlasıyamsa Əli də onun mövlasıdır buyurmuşdur. Bunun ardından da bugün kafirlər dininizdən onu məhv edə bilmədikləri üçün əllərini üzdülər. Onlardan qorxmayın, məndən qorxun. Bugün dininizi kamil etdim, sizə olan nemətimi tamamladım və sizin üçün din olaraq İslamı bəyənib seçdim. Ayəsini oxuduğunu qeyd edirlər. Təbərsinin təfsirində bu ayənin nazil olmasından sonra Peyğəmbərin belə dediyi nəqd edilir. Dinin kamilləşməsi, nemətinin tamamlanması və Allahın mənim risalətindən və məndən sonra Əli ibn Əbi Talibin rəhbərliyindən razı qaldığı üçün Allaha həmd olsun, Allah daha böyükdür. Zeyd ibn Ərqəmdən nəql edildiyinə görə Peyğəmbər salavatullah Qədirxum deyilən yerdə ayağa qalxdı və sizin aranızda iki qiymətli əmanət qoyub gedirəm, dedi. Sonra buyurmuşdur, diqqət edin ey insanlar, mən də bir bəşərəm, Rəbbimin elçisinin gəlməsi və mənim də onun dəvətini qəbul etməyim yaxınlaşdı. Mən sizin aranızda iki qiymətli əmanət qoyub gedirəm. Onlardan biri Allahın kitabı, digər isə mənim əhl-i beytimdir, itrətimdir. Allahın kitabına möhkəm sarılan, nə qədər ki Allahın kitabına və mənim əhl-i beytimə sarılmışsınız, heç vaxt yolunuzu azmazsınız. Bunlardan ayrı düşsəniz, o zaman siz yolunuzu azacaqsınız. Və üç dəfə əhl-i beytim haqqında sizə Allahı xatırladıram buyurmuşdur. İsa ibn Abdullah ibn Malik Ömər ibn Xəttabdan belə nəql edir. Peyğəmbərin belə buyurduğunu eşitdim. Ey cəmaat, mən yaxın zamanlarda sizin aranızdan gedəcəyəm. Qiyamətdə siz də gəlib mənə qovuşacaqsınız. Bunun ardıcə Peyğəmbər Salvatullahın Quran və Əhl-i Beyt haqqında olan hüquqlarını bir daha cəmaata çatdırması qeyd olunur və o belə deyə də Əhl-i Beyt və Quran haqqında sahabələrə xüsusi tövsiyələr vermişdir ki, həmin tövsiyələr bu qeyd olunan yerdə öz təsdiqini tapmışdır. Ardıcə Ömər deyir, mən ey Allahın Rəsulu, sənin Əhl-i Beytin kimlərdir deyə soruşdum. Həzrət buyurdu, mənim Əhl-i Beytim Əli, Fatimə və onun iki övladı Həsən və Hüseyn əleyhissalamlar və Hüseynin nəslindən olan 9 nəfər əməli salih imamlardır. Onlar mənim itrətim, ətim, qanımdırlar. Məndən sonra onlarla necə rəftar edəcəyinizə diqqət edin. Çünki mən bu barədə sizdən soruşacağam. Peyğəmbər sallallahu digər bir hədisdə belə buyurur. Hər kim Məhəmməd Əhl-i Beytinin məhəbbəti ilə ölsə, şəhid kimi ölmüşdür. Agah olun, hər kim Məhəmməd Əhl-i Beytinin məhəbbəti ilə ölsə, tövbə etmiş halda ölmüşdür. Agah olun, hər kim Məhəmməd Əhl-i Beytinin məhəbbəti ilə ölsə, imanı kamilləşmiş, mömin kimi ölər. Agah olun, hər kim Məhəmməd Əhl-i Beytinin məhəbbəti ilə ölsə, ölüm mələyi, sonra münkər və nəkir ona behişt müjdəsi verər. Agah olun, hər kim Məhəmməd Əhl-i Beytinin məhəbbəti ilə ölsə, gəlin bəy evinə aparılan kimi hörmətlə behişdə aparırlar. Agah olun, hər kim Məhəmməd Əhl-i Beytinin məhəbbəti ilə ölsə, qəbirdə
Qəbrində cənnətə doğru gedən iki qapı açılar. Agah olun, hər kim Məhəmməd əhli beytinin məhəbbəti ilə olsa, Allah onun qəbrini mələklər üçün ziyarətgah edər. Agah olun, hər kim Məhəmməd əhli beytinin məhəbbəti ilə olsa, sünnə və cəmat əsasında ölmüşdür. Agah olun, hər kim Məhəmməd əhli beytinin düşmənçiliyi ilə olsa, qiyamət günü alnında Allahın rəhmətindən naimid sözü yazılan halda gələr. Agah olun, hər kim Məhəmməd əhli beytinin düşmənçiliyi ilə olsa, kafir alnında ölmüşdür. Agah olun, hər kim Məhəmməd əhli beytinin düşmənçiliyi ilə olsa, behiş qoxusu ona his haram buyurulmuşdur. Yəni o behiş qoxusunu hiss etməz. Bu qeyd etdiyimiz hədis məşhur İslam alimi Zəməxşərinin Əl-Kəşşaf təfsirində qeyd olunmuşdur və hədisdən bir daha bəlli olur ki, Həzrəti Məhəmməd əhli beytini sevən, ona sarılan cənnətə düşür. Onun qəbirləri, onun qəbri mələklər üçün ziyarətgaha çevrilir və onun üçün qəbir evində heç bir çətinlik olmur. Əksinə, Məhəmməd əhli beytini sevməyib, ona düşmən olaraq dünyasını dəyişən şəxs isə cəhənnəmə yuvarlanır və orada onun üçün acınacaqlı bir hesabat mövcuddur. Hətta belə deyə də o əhl-i beyti sevməyən, ona düşmən olaraq dünyadan gedən şəxsə hətta cənnətin qoxusu belə haram olmuşdur. Ona cənnətin qoxusu belə hiss edilməz. Xətib Xarəzmi Hənəfi Mənaqib kitabında Amir ibn Vasilədən nəql edir. 6 nəfəli şuranı ikinci xəlifə yaratdı və dedi, öz aranızdan bir nəfəri xəlifə seçin. Onda mən də Əlinin yanında idim. Eşitdim, Əli deyir, sizə möhkəm bir dəlil gətirəcəm. Ərəb və Əzəm onu inkar edə bilməz. Sonra buyurdu, sizi Allaha and verirəm. Düzünü deyin, sizin içərinizdə məndən başqa bir adam varmı? Peyğəmbər onun barəsində, mən kimin rəhbəriyəm, Əli də onun rəhbəridir desin. Hamısı dedi, xeyr, səndən başqası yoxdur. Bu rəvayəti Həmvini, Fəraidüs-Səmtəyin kitabında, İbn-i Hatəm Durrun nəzimdə və İbn Əbülhədid isə Nəhcü Bəlağanın şərhində, İbn-i Hacər isə Səvaiq kitabında Dariqutnidən nəql etmişlər. Peyğəmbər sallallahu mən kuntu mevlahu və həzə əliyyum mevlahu buyurduğu zaman münafiqlərdən olan Nöman İbni Haris Fihri Həzrətin qabağında dayanıb belə dedi. Sən bizə dedin Allahın birliyinə şəhadət ver, biz də qəbul etdik. Dedin sənin risalətinə şəhadət verək, qəbul etdik. Dedin namaz qılın, oruç tutun, həccə gedin, cihad edin, zəkat verin, bunların hamısını qəbul etdik. İndi isə deyirsən bu cavanı, yəni Həzrəti Əlini özümüzə rəhbər seçək. Bu əmir sənin öz tərəfindəndir, yoxsa Allah tərəfindəndir. Peyğəmbər sallallahu buyurur ki, and olsun məni Peyğəmbər seçən Allaha ki, bu əmir mənim tərəfimdən deyil, bu əmir Allah tərəfindəndir. Bu zaman Nömər ibn Haris deyir ki, ilahi əgər bu düzdürsə və sənin tərəfindəndirsə, göydən mənə daş yağdır. Və mənbələrdə qeyd olunduğuna görə bu sözdən sonra göydən bir daş düşür. O göydən bir daş Nömər ibn Haris'in başına düşür və Haris ilə orada da dünyasını dəyişir. Məhz bu Qədruxun məntəqəsində Əli ibn Əbi Talibin canişinliyə təyin edilməsi mərasimi başa çatdıqdan sonra Peyğəmbər Salavatullah əshabi ilə birlikdə Mədinəyə doğru hərəkət etdi. Misirli və Şamlı zəvvallar da Peyğəmbərlə vidalaşıb öz vətənlərinə yola düşdülər. Həzramat və Yəməndən gəlmiş zəvvallar da eyni ilə karvandan ayrılıb öz məmləkətlərinə doğru hərəkət etdilər. Peyğəmbərlə birlikdə olan səhabələr isə təxminən 10 min nəfər sahəbə olub, onlar hamısı Mədinəyə gəldi və belə deyək də həccin Peyğəmbərlə birlikdə həccdə iştirak etdikləri üçün həmçinin Həzrəti Əlinin xəlifəliyə çatması ilə əlaqədar olaraq həddən artıq sevincli idilər. Hicrətin 2-ci əsrində Qədruxum hədisini 89 nəfər nəql etmişdir. Sonrakı əsrlərdə isə Qədruxum hədisini nəql edənlərin hamısı əhlüsünnə alimləri olmuşdur. Onlardan 360 nəfəri həmin hədisi öz əsərlərində qeyd etmiş, bir çoxları da hədisin düzgünlüyünü etiraf edərək onu təsdiqləmişlər. Hicri 3-cü əsrdə 92, 4-cü əsrdə 43, 5-ci əsrdə 24, 6-cı əsrdə 20, 7-ci əsrdə 21, 8-ci əsrdə 18, 9-cu əsrdə 16, 10-cu əsrdə 14, 11-ci əsrdə 12, 12-ci əsrdə 13, 13-cü əsrdə 12, 14-cü əsrdə isə 20 alim Qədruxum hədisini öz əsərlərində nəql etmişlər. Tarixçi Təbəri bununla əlaqədar olaraq Əl-Vilayətü fi Turuqi Hədisil Qədr adlı bir kitabı yazmış və bu hədisi 72 müxtəlif vasitə ilə Peyğəmbərə isnad etmişdir. İbn-i Uqda Kufi Vilayət adlı traktatında Qədruxum hədisinin 105,
Əbu Bəkir Məhəmməd İbni Ömər Bağdadi isə 25 mənbədən qeyd etmişdir. Hədis toplayanlardan Əhməd İbni Həmbəl Qədruxum hədisinin 40, İbni Hacər Əsqalani 25, Cəzəri Şafii 80, Əbu Səid Sidistani 120, Əmir Məhəmməd Yəməni 40, Nəsai 250, Əbu Ali Həmədani 100, Əbu İrfan Həbban isə 30 mənbəyə istinadən nəql etmişdir. Qədruxum hədisi barədə 26 nəfər arizə kitab yazmışdır. Məhz bu qeyd etdiyimiz alimlər Qədruxum hədisini öz əsərlərində qeyd etmişlər və bunlar haqqında daha ətraflı məlumat əldə etməsəniz, yaxşı olar ki, bu mənbələrə istinad edərək Qədruxum hədisinin mənbələrini daha da genişləndirə bilərsiniz və onun səhihliyi, mütəvatirliyi haqqında olan müsbət fikirləri, dolğun fikirləri əldə edə bilərsiniz. Hicrətin 11-ci ilində baş verən digər önəmli hadisə isə Peyğəmbər sallallahu əleyhi və səlləm tərəfindən Üsamə bin Zeydin Bizansa qarşı göndərilməsi idi. Peyğəmbər sallallahu əleyhi və səlləm ziyarətindən qayıtdıqdan sonra məşhur sahabələrdən olan Əbu Bəkir ibn Əbi Quhafə, Ömər ibn Xəttab, Əbu Bədəl Zərrah, Səd ibn Əbi Vəqqas kimi tanınmış sahabələrin də daxil olduğu böyük bir ordu təşkil edir. Mücahidlərin döyüş ruhiyyəsini yüksəltmə məqsədi ilə Peyğəmbər sallallahu Üsamə bin Zeyd üçün özü bir bayraq düzəldir. Sonra buyurur, Allahın düşmənlərinə qarşı Allaha xatir vuruş. Sübh tezdən Ənbar əhalisinə qarşı hücuma keç. Məsafəni elə cəsarətlə qət et ki, hücuma keçmə xəbəriniz oraya çatmazdan əvvəl özünüz oraya çatasınız. Orduda sayılıb seçilən sahabələrin olmasına baxmayaraq Peyğəmbər sallallahu gənc bir şəxsi ordu başçısı təyin etməsi sahabələr arasında narazılığa səbəb olmuşdur. Buna görə də Peyğəmbər sallallahu hətta belə deyə də buna görə Peyğəmbər sallallahu minbərə çıxır və belə buyurur. Ey İslam ordusuna, ey Üsamə, Şam diyarına, Bəlqaya, Fələstindəki daruma, atanın şəhid olduğu yerə Allahın adı və bərəkəti ilə ged. Səni bu orduya komandan təyin etdim. Ordudakı kafirlərin başının üstünü qəfil al, şimşək kimi üstlərinə şığı. Gedərkən sürətli hərəkət et ki, xəbərindən əvvəl hədəfinə çatasan. Yanında bələdçilər, casuslar və gözətçiləri də apar. Özündən əvvəl dəstək yola sal. Allah sənə zəfər nəsib etsə, orada çox qalma. Ey Üsamə, Allah yolunda Allahın adı ilə döyüşmək üçün çıx. Allahı inkar edənlərə qarşı vuruş. Vuruşun, lakin əhdə vəfasızlıq etməyin. Uşaqları və qadınları öldürməyin. Düşmənlə qarşılaşdığınız vaxt səbir və sabatla vüqarınızı qoruyun. Öz aranızda çəkişməyin. Bilin ki, cənnət qılıncların parıltısı altındadır. Ardınca isə Peyğəmbər sallallahu təbii ki, əshabının narazılığına əsasən ona da onlar üçün də bir geniş xütbə söyləyir. Sonra isə Üsamə və ordusu üçün dua etdi. Səfər ayının 27-si şiddətli baş ağrısı və qızdırmaya tutan Peyğəmbər sallallahu qəflədən xəstələndi. Üsamə Peyğəmbərin onun üçün bağladığı döyüş bayrağını Bürəydə bin Hüseybə verdi və onu bayraqda təyin etdi. Ənsar və mühacir silahlanaraq hamısı bir nəfər kimi cərfdəki orducağa gəlmişdi. Üsamənin əmlik etdiyi orduda Əbu Bəkir, İbn Əbu Quhafə, Ömər ibn Xəttab, Əbu Bədə bin Cərrah, Səd ibn Əbu Vəqqas, Əbul Avər, Səid ibn Zeyd, Qatad ibn Nöman, Sələmə bin Əsləm, İbn Hureys kimi məşhur sahabələr sıravi əsgər kimi yer almışdılar. Lakin mühazirlərdən bəzi şəxslər bu barədə etiraz edirlər və özlərində deyirlər ki, bizim kimi asaqqala qalan yerdə gənc bir şəxsi ordu başçısı təyin etmişdir. Həmin vaxt Üsamə bin Zeydin cəmi 18-19 yaşı olmuşdur. Bu mövzudakı söz-söhbətlər Peyğəmbərin xoşuna gəlməmiş və xəstəliyinin şiddətinə baxmayaraq, Rəbiül əvvəl ayının 10-da məsciddə gəlib, minbərə çıxaraq, cəmaata üzünü tutaraq belə söyləmişdir. Ey insanlar, Üsamənin komandalığı haqqında mənə gəlib çatan bu sözlər nədir belə? Vallahi siz bunun kimi onun atasının komandan təyin edilməsi haqqında da danışmışdınız. Allaha and olsun ki, onun atası əmirliyə necə layiq idisə, mənim nəzərimdə necə insanların ən sevilmisi idisə, ondan sonra oğlu da əmirliyə elə layiqdir. Üsamə də mənim nəzərimdə insanların ən sevilmisidir. O sizin aranızda bu iş üçün ən xeyirli, ən yararlı olanlardan biridir. Bu sözlərdən sonra Allah Rəsulu minbərdən enib evinə getmişdir.
Səfəbərliyə yollanan Mədinədəki müminlər gəlib Allah Rəsulü ilə vidalaşıb, orduca doğru hərəkət etmişdilər. İki gün sonra Peyğəmbərin halının pisləşdiyini eşidən Üsamə bin Zeyd orducaqdan Mədinəyə qayıtmış, ağlayaraq Rəsulullahın otağına daxil olmuşdur. Rəsulullahın yanında əmisi Ambas və xanımları var idi. Üsamə bin Zeyd əyilib Peyğəmbər sallallahu öpdükdə, Həzrəti Peyğəmbər sallallahu əllərini göyə qaldırmışdı və bundan Üsamə bin Zeyd belə başa düşmüşdür ki, Allah Rəsulu bunlar için, yəni İslam ordusu için dua etməkdədir. Rəbiüləvvəl ayının 12-si Üsamə yenidən Peyğəmbərin yanına gəldi. Allah Rəsulunun hal əvvəlkinə nisbətən yaxşılaşmışdı. O, Üsaməyə yubanmadan həmin gün günortadan sonra yola çıxmağı tapışırdı. Üsamə bin Zeyd Peyğəmbərlə vidalaşıb Zürfdəki orducağa qayıtmışdı. Üsamə bin Zeyd Zürfə qayıdandan sonra orduya hərəkət əmri vermiş və özü də ata qalxmaq istəyəndə bir nəfər Mədinədən tələsik Zürfə çatdırmış özünü və onlara bildirmişdir ki, Peyğəmbər sallallahu vəfat etmişdir və Peyğəmbər sallallahu vəfat xəbərini eşidən həmin bu ordu artıq Bizansa qədər getmək fikrindən daşınmışdır. Və bu bəhanə ilə, yəni Peyğəmbər sallallahu vəfatını bəhanə etməklə yenidən Mədinəyə qayıtmışdır. Və bir sözlə Peyğəmbər sallallahu ömrünün sonlarında ərsəyə gətirdiyi Üsamə bin Zeydin ordusu Bizansa gedə bilməmişdir. Yəni Bizansa qarşı döyüşə gedə bilməmişdir. Peyğəmbər sallallahu vəfatından sonra Xəlifə Bəkrin dövründə həmin ordu Əbu Bəkrin əmri ilə Bizansa tərəf döyüşə getmiş və qalibiyyətlə geri qayıtmışdır. Və belə deyə Hicrətin 11-ci ilində baş vermiş sonuncu önəmli hadisə isə Allah Rəsulunun vəfatıdır. Peyğəmbər yatağa düşdüyü gün Həzrəti Əlinin köməyi ilə əvvəlcə Bəqi qəbristanlığına gedir və orada belə buyurur. Mənə əmr olunmuşdu ki, Bəqi əhli üçün Allahdan bağışlanma diləyim. O Bəqi qəbristanlığına girəndə buyurdu. Mənim salamım sizə olsun. Ey torpaqlar altında yatan İslam şəhidləri, xoş sizin halınıza, fitnələr qaranlıq gecənin bir səsi kimi bir-birinin üstünə gəlmiş, bir-birinə qovuşmuşdur. Sonra da dəfn olunanlar üçün Allahdan bağışlanma diləmişdir. Bundan sonra, yəni Bəqidə dəfn olunan İslam şəhidlərinin ziyarətindən sonra Peyğəmbər sallallahu yenə də Həzrəti Əli əleyhissəlamın köməyi ilə Uhud şəhidlərinin ziyarətinə getmişdir və burada Həzrəti Peyğəmbər sallallahu ziyarətdən sonra Uhud şəhidləri üçün cənazə namazı qılmışdır və mənbələrdə qeyd olunduğuna görə məhz Uhud döyüşündə baş verən hadisələr nəticəsində bildiyimiz kimi Müsəlman ordusunun məğlub olması, Uhud dağına çıxması və müşrik qadınların, İslam şəhidlərinin başına açdığı oyunlar nəticəsində Peyğəmbər sallallahu onların cənazə namazı qıla bilməmişdir və ömrünün sonlarında olsa belə Həzrəti Peyğəmbər sallallahu Allah bunu yaddan çıxarmamış, Uhud şəhidlərini ziyarət etmiş və onlar üçün cənazə namazı qılmışdır. Sonra isə yenidən Mədinəyə qayıdan Peyğəmbər sallallahu üzünü dostlarına tutaraq belə buyurdu. Dünya xəzinələrinin açarlarını və orada rahat yaşayışı mənə təqdim etdilər və məni onları götürmək yaxud Pərvərdigarımla görüşmək arasında ixtiyar sahib etdilər. Mən Allahımla görüşməyi seçdim. Vəhimələri hər il Quranı bir dəfə mənə təqdim edirdi. Bu il isə Quranı mənə iki dəfə təqdim etdi və bundan da məlumdur ki, mən artıq dünyamı dəyişəcəyəm. Əcəlim gəlib çatmışdır. Peyğəmbər çox çətinliklə bir əlini İmam Əlinin, o biri əlini isə başqa bir adamın çiyninə qoyub məscidə getdi, minbərə çıxıb buyurdu. Sizin aranızda iki böyük əmanət qoyuram. Biri Allahın kitabı Quran, digər isə mənim əhl-i beytimdir. Qədruxum hadisəsindən və Üsamə bin Zeydin ordu başçısı təyin olunmasından sonra arada gəzən söz-söhbətlər təbii ki, Peyğəmbər sallallahu narahat edirdi və bunları götür qoyudan Peyğəmbər sallallahu belə qərara gəlir ki, sahabələr onu ziyarətə gələndə onlar üçün bir vəsiyyətnamə yazsın. Bu məqsədlə deyir, bir gün sahabələr Həzrəti Peyğəmbər sallallahu vəziyyətinin ağır olduğu vaxtlarda Həzrəti Peyğəmbər sallallahu ziyarətinə gəlirlər və bu zaman Peyğəmbər sallallahu belə buyurur. Mənə kağız və mürəkkəb gətirin. İstəyirəm sizin üçün elə bir şey yazım ki, məndən sonra yolunuzu azmayasınız. Məhz bu Peyğəmbər sallallahu bu sözündən sonra
Yenidən sahabeler arasında söz söhbət, narahatçılıq, narazıçılıq yarandı. Hətta bəzi sahabeler Peygamber s.a.v'ın xəstəliyinin ağırlaşmasını dilə gətirərək xoşa gəlməz ifadələr həzrəsini işlətdilər və otaqda Peygamberin yanında səs qalxdığı üçün Peygamber s.a.v. bundan bəlkə narahat oldu, əsəbləşdi və sahabelerin evini tərk etməsini istədi. Bu zamandır hətlədir Peygamber s.a.v'ın xanımları, pərdə arxasında olan xanımları belə onlara deyir ki, Həzrətin əmrinə tabi olmursunuz, əgər niyə tabi olmursunuz deyə etiraz etmişdilər. Məhz bu hadisəni dilə gətirən İbn Abbas belə deyir. İslamın ən böyük müsibəti oldu ki, sahabələrin kağız və mürəkkəb gətirilməsi haqqında mübahisə etməsi nəticəsində Peyğəmbər istədiyi şeyi yazdıra bilmədi. Sahabələrin kağız və mürəkkəb gətirilməsinə etirazı Peyğəmbəri öz fikrindən daşındırsa da, Həzrət yazmaq istədiyini yaza bilmədiyi halda həmin yazacaq olduğu şeyləri söz ilə dilə gətirirdi və bu məsələdir Peyğəmbər s.ə.v. bir gün yenə də Həzrəti Əlinin və xanımı Meymunənin yardımı ilə məscidə gəlir, minbərə çıxır və yenidən əshabına üst tutaraq belə buyurur. Sizin aranızda iki əmanət qoyub gedirəm. Bu vaxt bir nəfər yerindən qalxıb soruşur ki, ey Allahın Rəsulu, o iki əmanət nədir? Bu zaman Peyğəmbər bu əsəb halda deyir ki, özüm deyirəm, soruşmağa ehtiyac yoxdur. Onlardan biri Quran, digər isə mənim əhl-i beytimdir. İbn Hacer Əsqalani bu hadisəni fərqli şəkildə qeyd etmişdir, lakin nəticə və məzmun demək olar ki, eynidir. O belə qeyd edir, Peyğəmbər xəstə yatdığı günlərdən birində ətrafını əhatə etmiş sahabilərə müraciət edərək buyurur. Cəmaat, mənim əcəlim artıq gəlib çatmışdır, tezliklə aranızdan köçüb gedirəm, ancaq aranızda Allahın kitabını və əhl-i beytimi qoyub gedirəm. Sonra da əlinin əlindən tutub qaldıraraq belə buyurur, əli Quranla, Quranda əli ilədir. Qiyamət günə qədər onlar bir-birlərindən ayrılmaz. Peyğəmbər xəstə qaldığı müddətdə ara sıra məscidə gəlib cəmaatla birlikdə namaz qılır, sahabələri maraqlandıran məsələlərə toxunaraq onların izahını verib suallarını cavablandırırdı. Peyğəmbərin xəstəliyi ağırlaşdıqdan sonra təbii ki, onun yanına yalnız ailə üzvləri rahat şəkildə girib çıxa bilirdilər və Peyğəmbər s.ə.v-in qızı, təbii ki, dünya və ahirət xanımlarının ağası Həzrəti Fatimə də Peyğəmbər s.ə.v-in yanından ayrılmırdı. Atasının nurani üzünə baxan Həzrəti Fatimə Əbu Talibin Peyğəmbər üçün yazdığı şeirdən bir beyt oxudu. Bu zamandır Peyğəmbər s.ə.v gözünü açaraq Həzrət Fatimə'ye deyir ki, o şeirin əvəzində Ali İmran surəsinin 144-cü ayəsini oxusun. Ayədə deyilir, Məhəmməd ancaq bir peyğəmbərdir, ondan əvvəl də peyğəmbərlər gəlib getmişlər. Əgər o ölsə və ya öldürülsə, siz geri mi dönəcəksiniz? Dininizdən dönəcək və ya döyüşdən qaçacaqsınız. Halbuki geri dönən şəxs Allaha heç bir zərər yetirməz. Lakin Allah şükür edənlərə mükafat verər. Peyğəmbər xəstə yatdığı günlərdə Fatimə bir an da olsun Həzrəti Peyğəmbərin yanından ayrılmırdı. Mənbələrə görə bir gün Peyğəmbər sallallahu astadan Həzrəti Fatimə'yə nəsə deyir və bu zaman Həzrəti Fatimə hönkür-hönkür ağlamağa başlayır. Eyni anda Həzrəti Peyğəmbər yenidən Həzrəti Fatimə'yə başqa bir söz deyir və Həzrəti Fatimə bu zaman gülümsəyir. Ətrafdakılar nə baş verdiyini soruşduqda Həzrəti Fatimə deyir ki, mən heç vaxt Allah Rəsulunun sirrini sizə açmaram. Peyğəmbərin rehlətindən, yəni vəfatından sonra Ayşə bint Əbu Bəkrin israrı ilə Həzrəti Fatimə buyurur ki, atam öncə xəstəlikdən sağalmayacağını və elə həmin xəstəlik nəticəsində vəfat edəcəyini bildirdi və mən buna görə üzüldüm və ağlamağa başladım. Ardıca buyurdu ki, ey Fatimə, mənim əhl-i beytimdən mənə ilk qovuşacaq şəxs də sənsən. Bu sözdir mənə təskinlik verdi və bu sözə görə sevinərək gülümsədim. Həqiqətən də Peyğəmbərin dediyi kimi də olur. Həzrəti Peyğəmbər sallallahu rəhlət edəndən cəmi 75 gün sonra Həzrəti Fatimə salamullah əleyha da dünyasını dəyişmişdir, şəhadətə qovuşmuşdur. Bir gündür Kabul Əhbar ikinci xəlifədən soruşur ki, Peyğəmbər ömrünün son anlarında nə buyurdu? Xəlifə Həzrəti Əlini ona göstərərək ondan soruşmasını məsləhət görür. Kabul Əhbar İmam Əlidən bu barədə soruşduqda Həzrəti Əli Əleyhissalam buyurur ki, Peyğəmbər son anlarında ancaq namaz deyə buyurdu. Kəb Əhbar bunu eşitdikdə əlavə edir ki, ondan qabaqçı peyğəmbərlər də eyni ilə belə demişlər.
Peyğəmbər sallallahu ömrünün son anlarında gözlərini açıb buyurur ki, qardaşımı çağırın, yanımda olsun. Hamı başa düşür ki, Hazreti Peygamber sallallahu Hazreti Ali'nin yanında olmağını istiyor. Buna göre de dərhal haber gönderir ve Hazreti Aleyhisselamı Peygamberin yanına çağırırlar ve Aleyhisselam onun yatağının yanında oturarak oturur ve hiss edir ki, Hazreti Peygamber sallallahu qalxmaq istəyir. Bu zaman Hazreti Aleyhisselam Peygamber sallallahu belə dikəldir ve Hazreti Peygamber sallallahu başını Hazreti Ali'nin sinəsinə qoyur ve bu zaman deyir Hazreti Peygamberin üzündə ölüm nişanəsi görünməyə başlayır. Bir nəfər İbn Abbasdan Peygamberin kimin quzağında can verməsi haqqında soruşduqda o Peygamber can verərkən başı Ali'nin quzağında idi deyə cavab vermişdir. Həmin şəxs deyir ki, Ayşənin iddiasına görə Peygamber onun quzağında ikən canını tapışırmışdı. İbn Abbas onun sözünü təhsib edərək deyir, xeyr, Peygamber Ali'nin quzağında canını tapışırdı. Ona qüsulda Ali ilə qardaşın fəzil vermişdi. İmam Əli Aleyhisselam xütbələrindən birində bu faqta işarə edərək belə buyurur. Peyğəmbər mübarək başı mənim quzağımda ikən canını tapışırdı. Mən həm mələklərin kömək ilə ona qüsul verdim. Bəzi hədis alimlərinin qeyd etdiyinə görə, Peyğəmbərin həyatda son sözü xeyr, böyük dostum dərgahına gedirəm cümləsi olmuşdur. Deyilənə görə, Əzrail Peyğəmbərin canını almaq istədikdə, Cəbrail Allah tərəfindən dünya həyatını davam etmək və ya ahirət həyatını seçmək arasında Həzrətə seçim ixtiyarı verdikdə, Həzrət Peyğəmbər qeyd etdiyimiz cümləni buyurmuş və ardıcada Allaha və Peyğəmbəri itaat edənlər, Allahın nemətlər verdik nəbilər, siddiqlər, şəhidlər və salihlərlə bir yerdə olacaqlar. Onlar necə də gözəl yoldaşlardır ayəsində deyilən şəxslərə qoşulmaq, ahirəti seçmək niyyətində olduğunu bildirmişdir. Bunu deyib gözlərini bu dünyaya əbədi olaraq yummuşdur. İslam Peyğəmbəri Hazreti Məhəmməd sallallahu Hicrətin 11-ci ili, 10-cu il deyənlər də var. Səfər ayının 28-də Bəzar ertəsi günü günorta saatlarında vəfat etmişdir. Hazreti Mübarək nəşinin üstünə yəmən parçası örtülür. Nəşi bir müddət vəfat etdiyi otaqda qalır. Peyğəmbərə İmam Əli Aleyhisselam qüsül verib kəfənə tutur. Çünki Peyğəmbər özü vəsiyyət etmişdi ki, mənə ən yaxın adamım qüsül kəfən versin. İmam Əli Aleyhisselam parçanı Peyğəmbərin üzündən götürdükdə ağlaya-ağlaya belə deyirdi, atam anam sənə qurban, sənin vəfatınla peyğəmbərliyə vəhiyə son qoyuldu. Əgər müsibətlərə qarşı səbir etməyi tapışırmasaydın, sənin ayrılığına göz yaşlarım quruyana dək ağlayardım. Bu yolda qəm-qüssə, kədər bizim üçün həmişəlikdir. Sənin üçün bundan da artıq ağlamaq lazımdır. Atam anam sənə qurban, ahirətdə bizi yaddan çıxartma. Peyğəmbərə ilk meyyid namazı qılan şəxs də Həzrəti Əli Aleyhisselam olmuşdur. Həzrəti Əlinin namaz qılmasından sonra sahabələr dəstə-dəstə Peyğəmbərin nəşi olduğu otağa daxil olub ona cənazə namazlarını qılmışlar. Həzrətin qəbrini Əbu Beydə Əl-Cərrah Zeyd ibn-i Səhil qazmışdır. Peyğəmbər sallallahu qəbrə Həzrəti Əli Fəzil və Abbasın kömək ilə qəbrə qoyulmuşdur. Yəni, belə deyə də, bəs Həzrəti Peyğəmbəri elə qəbrə qoyanda Həzrəti Əli Aleyhisselam olmuşdur ki, Fəzil və Abbasın kömək ilə. Allah Rəsulun vəfatından sonra onun müəzzini olan Bilal Həbəşi məscidə bir dəfə azan verdi. Bu Peyğəmbərin vəfatından sonra onun oxuduğu son azan idi və Allah Rəsulundan sonra Bilal uzun illər bir daha azan oxumamışdır. Ömər ibn Xəttamın xilafəti dövründə Bilal Həbəşi Qüdsə, Şama gedir və uzun müddət orada yaşayır. Bir gün Mədinəyə gəldikdə Həsən və Hüseyn əleyhissalamların xahişi ilə Bilal Həbəşi yenidən Məkkədə azan vermişdir. Allah Rəsulunun Mədinədə az sayda müsəlmanla birlikdə qurduğu İslam dövləti 10 il ərzində böyüyüb, inkişaf etmişdir. O, Həzrəti Peyğəmbərin vəfat etdiyi vaxt artıq İslam dövlətinin ərazisi 1,5 milyon kvadrat kilometri əhatə edirdi ki, bu da o deməkdir ki, Həzrəti Peyğəmbər sallallahu qurduğu İslam dövləti 10 il ərzində hər gün təqribən 440 kilometr
genişlenmiştir. Allah Resulü'nün vefatından sonra hakimiyyete gelen xelifeler məhz Allah Resulü'nün vəsiyyəti esasında, tövsiyyəsi esasında yenə də İslam dininin yayılması uğrunda mübarizə aparmış və buna da nail olmuşlar və İslam dövlətinin ərazisi daha da genişlenmiştir. Tez bir zamanda Sasani İmparatorluğu süqut etmişdir və Bizans'ın da bir çox məşhur şəhərləri Müslümanlar tərəfindən fəth olunmuşdur. Bugünkü dərsimiz bu qədər. İnşallah növbəti dərslərdə görüşmək ümidiyle. Və salamu aleykum və rəhmətullah.